Şəmkirdə Kürəkən qaynın Aslan evindən oğurluq edib. Rayonun Düyərli kənd sakini Dursun Aslanova Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək mənzilindən 2000 manat nağd pulun oğurlanması barədə məlumat verib. Dərhal hadisə yerinə çıxan əməliyyat qrupu cinayətin üstünü istizlərlə aça bilib. Müəyyən edilib ki, həmin cinayət hadisəsini ev sahibinin keçmiş Kürəkəni Ramil İskəndərov törədib. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olunmuşdur ki, Dursun Aslanovanın evindən oğurluq edən şəxs onun keçmiş kürəkəni İskəndərov Ramil sahib oğlu olmuşdur. Ramil İskəndərov şübhəli şəxs qismində tərəfimizdən saxlanılmış və onun üstünə baxış keçirilərkən oğurladığı pulun 1730 manatı maddi sübut kimi götürülmüş, öz deməsinə görə qalan hissəsini xərcləmişdir. Saxlanan Ramil İskəndərov əməlini səmimi etiraf edib. O hadisə vaxtı sərxoş olduğunu və oğurluq etməsinə səbəb kimi spirtli içkiyə olan tələbatını ödəyə bilməməsini göstərib. Qaynatamın evinə gəldim, girdim, pulu götürdüm. Bilirdim ki, pulun yeri vardı. Pulu götürdüm, çıxdım. Bəs bilmirdim pulun məbləği nə qədər. Götürdüm də getdim kafeyə, oturdum pivə zad içdim. Heç isə. Faktla bağlı Şəmkir rayon polis şöbəsində cinayət işi başlanılıb, istintaq aparılır. Cəmilə Səfərova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Şəmkir.